Dövlət Gömrük Komitəsinin rəhbərliyi ilə Böyük Britaniyanın Azərbaycandakı biznes qrupunun nümayəndələri arasında görüş keçirilib. Görüşdə Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev, komitə sədrinin müavinləri, Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının ölkəmizdəki fövqəladə və səlahiyyətli səfiri James Lyle Sharp, Birləşmiş Krallığın Azərbaycandakı biznes qrupunun rəhbəri John Patterson və bu ölkədən olan iş adamları iştirak edib. Tədbirdə Azərbaycan iqtisadiyyatına yatırılan xarici investisiyalarda Birləşmiş Krallıq şirkətlərinin mühüm paya sahib olduğu, əsasən neft-qaz sənayesi sahəsinə kapital qoyulduğu vurğulanıb. Görüşdə Britaniyalı iş adamları tərəfindən müəyyənləşdirilən konkret məsələlər ətrafında müzakirələr aparılıb. Biznes nümayəndələrinin sualları cavablandırılıb.